Ukrayna Qərbə sübut etməyə çalışır ki, Rusiya ilə də güclü deyil. Bunu Rusiyanın hərbi ekspertləri açıqlamalarında təsdiq edir. Konkret asxarici mediaya istinad edən xəbər verir ki, Ukrayna prezidenti Vladimir Zelenskinin son çıxışları Kremli keç ciddi narahat etməyə başlayıb. Rusiya ekspertləri isə həyecan siqnalı çalar. Hərbi analitiklər hesab edir ki, Rusiya bir sıra sahələrdə olduqca zəifdir. Bunlar əsasən aşağıdakılardır. 1. Rusiyanın cənub-qərb istiqamətində kritik sayda zəifliklər var ki, onlar üçün illər ərzində nə işlənmiş fəaliyyət protokolları, nə də təkmilləşdirmələri ağlınməyib. Hər bir tipik hal unikal kimi qəbul edilir və idarəetmə böhranına səbəb olur. 2. Rusiya təşəbbüsün sahibi deyil və Mənsiyyətə təsir etmək üçün alətlərə malik deyil. Yerli qüvvələr passivdir. İnsanlan və öhranda diqqət Moskvaya yönəlir. Münaqişə istənilən idarə olunman səxribatla başlaya bilər. Ümumilikdə nəyin bahasına olursa olsun Rusiya sülh istəyir. Üç Rusiya hərbi dəniz qüvvələrində döyüş gəmilərinin kəskin çatışmazlığı var. Sərəd xidmətinin qayıqları ilə uzun müddətə döyüşmək mümkün deyil. Bu, həmçinin dəniz aviasiyasının onun kəşfiyyat və zərbə imkanlarının, o cümlədən pilotsuz təyyarələrin gücləndirilməsini tə belir. 4. Cəmib qərb istiqamətində gərginlik qalmaqdadır. Putin-Bayden onlayn görüşü heç bir lazımsız illüziya verməməlidir. Deskalasiyə ilə bağlı heç bir qərar qəbul edilmiyib. Ukraynanın hərbiləşdirilməsi prosesləri də dəyişməz olaraq davam edir. 5. Rusiya inamla Hind-Pakistan ssenarisini izləyir. Burada Ukrayna getdikcə Rusiyanın antipodu rolunda kök salır. Bu hələ 15-ci ildə aydın idi. Yalnız Ukrayna gecə-təspartlayacaq, geniş miqyaslı münaqişəyə səbəb olacaq. Ondan əvvəl isə Rusiya Federasiyasının inkişafını məhdudlaşdıraraq təsirlənəcək. Bu və ya digər məsələlər də mövqeyə passivliyi Moskvanın əleyhinə işləyir.